Milli Qurtuluş Günü münasibətilə moto yürüşə çıxan bikerlərimiz Xorvatiyada dünyanın əksər ölkələrinin bikerlərinin bir araya gəldi. Harley Davidson festivalında ilk dəfə olaraq təmsil olunub. 23-cü Avropa Harley Rally Festivalının sonuncu günündə Beynəlxalq Harley sahibləri kongresində Azərbaycan nümayəndəyəti ən uzun 10 min kilometrlik məsafə qət etdiyinə görə birinci yerə layiq görülüb və qiymətli hədiyələrlə təltif edilib. Daha ətraflı məlumatı aynısı şirkətlər qrupunun prezidenti Vahid Mustafayevdən öyrənəcək. Vahid müəllim, bikerlərin toplantısında daha hansı qərarlar qəbul edilib? Toplantıda ümumiyyətlə bir də ki, gələn illərdə Avropa Festivalının Azərbaycan ərazisini keçirmək məsələsi gündəmə gəldi və 2015-ci ildə bu barədə xüsusi qərarın verilməsi qərarı alındı. Bundan əlavə də bizim delegasiyamız Rusiya, Fransa, İngiltərə, Polşa, Türkiyə festivallarına da dəvət aldılar və demək olar ki, bütün bizim bu Azərbaycanı Avropada tanıtaraq divizi ilə başlayan və demək olar ki, sona çatan bu aksiyamız çox böyük müvəffəqiyyətlə həyata keçirildi. Biz deməli bütün bu kongres tərəfindən tanıdıldıq, qeydə alındıq. Mənə elə gəlir ki, Bakı Xok Azərbaycan olaraq Avropada Azərbaycanı tanıtmaq üçün və Milli Qurtuluş gününə edəcəyimiz töhfəmiz bizim layiqincə həyata keçirildi və düşünürəm ki, Avropanın bu Xorvatiya ölkəsində toplaşan bütün Avropa və hətta Amerikadan da və digər kontinentlərdə də burada qonaqlar var. Onların arasında çox böyük təbliğat işi aparmağa biz müvəffəq olduq. Azərbaycanı tanıtdırdıq. Azərbaycanın dərdi olan Xocalı faciəsi haqqında Heydər Əliyev fondunun hazırladığı broşurları insanlara payladıq. Bundan əlavə bütün Azərbaycanın bugünkü inkişafı haqqında məlumatlar verdik. Fürsətdən istifadə edib bu moto yürüşdə iştirak edən bütün qardaşlarımız adından bütün Azərbaycan xalqını Qurtuluş Bayramı münasibətilə təbrik edirik və Azərbaycanı həmişə müstəqil və firavan görməyi arzulayırıq. Aynı şirkətlər qrupunun prezidenti Vahid Mustafa Beynəlxalq Harley sahiblərinin toplantısı barədə məlumat verirdi.